İranda prezidentliyə ilk qadın namizəd Zöhra Elahiyan növbədən kənar prezident seçkilərində iştirak etməmək qərarına gəlib. Bu barədə siyasətçi X sosial şəbəkəsində açıqlayıb. Xatırladaq ki, Zöhra Elahiyan iyunun 1-də namizəd kimi qeydiyyatdan keçib. Mayın 30-undan iyunun 3-ünə dək İranda prezident seçkiləri üçün namizədlər qeydə alınıb. Seçki komissiyası 278 nəfərdən 80 siyasətçinin sənədlərini qəbul edib. İştirakçıların yekun siyasının iyunun 13-ünə dək açıqlanacaq. Gözlənilir. Qeyd edək ki, İran prezidenti İbrahim Rəisinin helikopter qəzasında həlak olmasından sonra ölkədə iyunun 28-nə növbədən kənar seçkilər təyin edilib.